Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü günorta saatlarından başlayaraq Basarkeçər rayonunun Yuxarı Şorcu yaşayış məntəqəsində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini müxtəlif çaplı atıcı silahlardan, snayper tüfəngi və qumbara atanlardan da istifadə etməklə atəşə tutub. Müdafiə Nazirliyindən bir aza verilən xəbərə görə Azərbaycan ordusunun bölmələri qarşı tərəfin təxribatının qarşısını almaq üçün adekvat tədbirlər görür, hazırda bu istiqamətdə atışma davam edir.